Müğənni Luna. Mən heç bu Lunanı tanımıram. Maraqlıdır, bu Lunanın əvvəlki adı nə olub? Mənim üçün sevgi puldur deyən müğənni efirdə gərginliyə səbəb olub. Niyə səbəb olub? Bəlkə yalan deyir, hamı pul istəyir də. İstəmirsiniz? Elə kişilər siz də pul istəyirsiniz. Siz özünüz pullu qadın axtarmırsınız, kişilər. Bəzən qadınlar deyəndir ki, mən istəyirəm ki, kişinin imkanları olsun, pul olsun, nəyi olsun, nəyi olsun, həmən reaksiya verirsiniz. Siz özünüz də pullu arvadlar axtarırsınız, qadınlar axtarırsınız, axtarmırsınız. Demirsiniz, arvadın villası olsun, nə maşını olsun, gəmisi olsun, nəyi olsun, sərvəti olsun, qızılı, gümüşü. Siz istəmirsiniz, hər biriniz istəyirsiniz. Ola bilər ki, 1% 2% istəməsin. Yerdə qalan 98%-in hər birisi varlı, imkanlı, sərvəti aşıb daşan qadın və qız istəyir. Deyin ki, istəmirik. Deyin, istəmirik. Hər biriniz istəyirsiniz. Müğənni Luna efirdə qalmaqalı açıqlamaları ilə gündəm olub. Neyiniyib? Deyib, biraz sevgi üçün, yəni də sevgi ilə bağlı sual veriblər ona. O da cavablandırıb ki, ailəmdən savayı mənim üçün sevgi puldur. Ailəmdən başqa düz deyil. 600 manat maaş alan kişi məni ala bilməz. Heç mənlə sevgili də ola bilməz. Çünki xərclərim var, tələbatım var. Bugün bir kişi ilə olsam, onları ödəmək məcburiyyətindədir. Mən işləyib ona baxacamsa, nə edirəm o kişini? Düzdür, aparıcı etiraz edib falan ki, yox, düz danışmırsınız. Amma əslində, hörmətli kişilər, siz özünüz də varlı arvadlar axtarırsınız. Zəngin qadınlar axtarırsınız, təkcə qadınlar axtarmır. Barmağımla saya bilərəm, o qədər tanıdığımız, ətrafımızda olan kişilər var ki, hər birisi deyir ki, xalaşqa istəyirik, xalaşqa, xalaşqanın da pulu olur. Gəlin, bu fikir qəbul edim. Məsələn, Sarı Səfra Bahadırdan.